studio is Elin Suleymanov, Ambassador of the Republic of Azerbaijan to the UK. It's so good to have you on the program, Ambassador. I know you've been to COP. When you look at Azərbaycanın Birləşmiş Krallıqdakı səfiri Elin Süleymanov COP29-la bağlı BBC kanalına müsahibə verib. Diplomat müsahibəsində Azərbaycan iqlim dəyişikliyi, yaşıl enerjiyə keçid və beynəlxalq əməkdaşlıq istiqamətində gördüyü işlərdən, Azərbaycanın iqlim dəyişikliyi ilə mübarizədə alternativ enerji mənbələrinin investisiyalardan bəhs edib. Stat. Biz regionda yaşıl keçidə liderlik edirik. Külək, günəş və digər bərpa olunan enerji sahələrinə böyük investisiyalar yatırırıq. COP29-a ev sahibliyi etmək Azərbaycanın qlobal sahələrdəki liderliyini nümayiş etdirir və sabah daha yaşıl bir dünya üçün qapılar açır. Statın sonu. Müsahibədə səfir Azərbaycanın iqlim dəyişikliyi ilə bağlı inklüziv müzakirələrə üstünlüyü verdiyini də vurğulayıb. O qeyd edib ki, iqlim dəyişikliklərinə səbəb olan resursların nümayəndələri də daxil olmaqla bütün tərəflərin iştirakı ilə müzakirələr aparılmalıdır. Stat. Dəyişiklik istəyiriksə, hər kəs masa ətrafında olmalıdır. 28 COP keçib, hələ də danışırıq. Bunun əsas səbəblərindən biri kifayət qədər inklüziv müzakirələrin aparılmamasıdır. Azərbaycan isə bu dəfə fərqli yanaşma tətbiq edir. Statın sonu. Elin Süleymanov müsahibə zamanı Azərbaycana qarşı yönəlmiş bəzi ittihamlara da cavab verib. O, diqqət iqlim dəyişikliyi məsələlərinə yönəltməyin vacibliyini vurğulayaraq, müzakirələrə aidiyyəti olmayan məsələlərin COP konfranslarında diqqəti yayındırdığını bildirib. Səfir qeyd edib ki, COP29 Azərbaycanın qlobal iqlim dəyişikliklərinə dair səylərini təqdim etmək üçün vacib platformadır. Azərbaycanın məqsədi yalnız müzakirələr aparmaq deyil, həm də konkret həll yollarına nail olmaqdır. Stat, bizim məqsədimiz qlobal ölçülərə uyğun, davamlı razılaşma əldə etməkdir. Azərbaycan bu sahədə öz öhdəliyini nümayiş etdirir. Razılıq əldə edilsə, bu yalnız Azərbaycanın deyil, bütün dünyanın uğuru olacaq. Əks təqdirdə bu, kollektiv uğursuzluq olacaq. Həmçinin Elin Süleymanov qeyd edib ki, bəzi qərb dövlətlərinin liderləri iqlim böhranı ilə mübarizəyə həqiqətən də əhəmiyyət versəydilər, onlar da Britaniyanın baş naziri Kir Starmer kimi şəxsən COP29-da iştirak edərdilər.